Rusiyanın Belqrad vilayəti növbəti dəfə Ukraynanın dron hücumuna məruz qalıb. Nəticədə bir nəfər həlak olub, 11 mülki şəxs yaralanıb. Bu barədə vilayətin qubernatoru Vyacheslav Gladkov bildirib. Rusiya Müdafiə Nazirliyinin məlumatında isə qeyd edilir ki, gecə ərzində ümumilikdə federasiya üzərində təyyarə tipli 47 PUA vurulub. Rusiya ordusu da qarşı tərəfi hədəfə alıb, belə ki Zaporojye vilayətinə aviasiya bombası ilə 3 zərbə endirilib. Onlar infrastruktur obyektini, özəl sektoru və atçılıq klubunu ərazisini vurublar. İki yaralı vətəndaşdan xəbərimiz var, onlardan biri 11 yaşlı uşaqdır, deyə Ukrayna tərəfinin məlumatında bildirilir.